Bərdədə bacı-qardaş olan iki az yaşlı uşaq tapılıb. Uşaqlar anası tərəfindən küçəyə atılıb. Körpələr rayonun Səməd Vurğun küçəsində yol kənarında tapılıblar. Hər iki uşaq yerli sakinlər tərəfindən uşaq xəstəxanasına yerləşdirilib. Onların vəziyyəti yaxşıdır, qida və təmiz geyim ilə təmin olunublar. Hadisədən sonra Bərdə rayon polis şöbəsinin əməkdaşları bu istiqamətdə əməliyyat axtarış tədbirlərinə başlayıb. Məlum olub ki, uşaqların anası Qazax rayonunun Kəmərli kənd sakini Yeganə Nemət qızı Osmanovadır. Bərdə rayonunda işləyən Yeganə Osmanova uşaqların maddi çətinlikdən saxlaya bilmədiyini və belə bir iş gördüyünü deyib. O deyib ki, bir müddət kafedə və çay evlərində işləyib, kirayə ev tutub, sonradan işdən çıxdığı üçün kirayə pulunu verə bilməyib. Buna görə də uşaqları evdə qoyaraq qaçıb. Faktla bağlı araşdırma aparılır.